bugün bizim qonağımız Respublikamızın xalq artisti Zamiq müəllim Əliyev olacaq. Bugün Zamiq müəllimin doğum günüdür. Soruşdum neçə yaşınız olur? Deyir, demirəm. Amma Zamiq müəllim haqqında bizim xüsusi bir videomuz var. Gəlin ona baxaq, daha sonra Zamiq müəllimi bura studiyamıza dəvət edəyik. Buyurun. Ürək sahibi, kimsəsizə kimsə, əziyyət çəkənə yardımcı olan, yıxılanı qaldıran, halal zəhməti ilə ucalan Tarzən Zamiq Əliyev 1950-ci il may ayının 25-də Bakı şəhərində anadan olub. 132 sayılı orta məktəbi bitirib. 1968-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutuna daxil olur. Eyni zamanda həmin il Zamiq Əliyev Azərbaycan Dövlət Filarmoniyasına Tarzən kimi işə götürülür. Sara Qədimova, Şövkət Ələkbərova, Əbülfət Əliyev, İslam Rızayev, Yaqub Məmmədov kimi sənətkarları tarda müşayiət edərək, ustad sənətkarların sənətlərindən bəhrələnir. 1972-ci ildə İncəsənət İnstitutunu bitirdikdən sonra təyinatla Azərbaycan Dövlət Filarmoniyasına göndərilir. Təyinatla bu musiqi ocağına gəlsə də, o artıq 5 il ərzində Filarmoniyada sevimli bir tarzənə çevrilmişdi. Zamiq Əliyevin uğurları digər musiqi kolleksivlərinin də diqqətini özünə cəlb edirdi. Əməkdar İncəsənət xadimi, sənətşünaslıq namizədi piyanoçu bəstəkar Gülarə Əliyeva Zamiq Əliyevi yenicə yaratdığı Dan Ulduzu instrumental ansamblına solo tarzən kimi dəvət edir. Elə ilk xarici səfərləri də məhz Dan Ulduzu ilə başlayır. ...1978-ci ildə isə dünya şöhrətli sənətkar Zeynəb Xanlarova gənc tarzənə öz ansamblində konsert meysterliyə həvalə edir. 1997-ci ildə Səmərqəddə keçirilən beynəlxalq muğam müsabiqəsində Zamiq Əliyev, keman ifaçısı Ədalət Vəzirovla birlikdə yaratdıqları Şərq Bülbülü muğam üçlüyü ilə çıxış edir. 2007-ci ildə xalq artisti fəxri adına layiq görülüb, neçə illərdir ki, prezident mükafatçısıdır. Xalqının ləyaqətli oğlu, sənətkarı, gözəl ailə başçısı, ideal ata, sadiq dost təmənnasız aparıcı Zamiq Əliyev bir bəstəkar kimi də sevilir və tanınır. Yar bu gecə mahnısı ilə Zamiq Əliyev bəstəkar kimi özünü təsdiqlədi. Bununla yanaşı, olaydı, qısqanıram, ceyranım, gözləməsin, vurulmuşam, dilin dediyini ürəyin demir və digər mahnılar, vurulmuşam adlı kompakt, disk şəklində Zamiq Əliyevin mahnıları kimi Səbuhi studiyası tərəfindən buraxılır. Naxçıvan mahnısı əməkdar artist Samir Cəfərov, Gül Biraz mahnısı isə əməkdar artist Nuriyyə Hüseynova tərəfindən lentə alınıb. Tağı Sadiqin sözlərinə yazılan digər mahnıları televiziya muğam müsabiqəsinin qalibləri Güllü Muradova, İlkin Əhmədov, Bəyim xanım Mirzəyeva, xalq artistləri Mənsum İbrahimov, Aygün Bayramova, Nəzakət Teymurova, Nasperi Dostəliyeva, əməkdar artist Aybəniz Haşımova, Cavanşir Məmmədov və digər sənətçilər tərəfindən ifa edilib. Respublikamızın xalq artisti, professor, pedagog, hamımızın sevimlisi Zamiq müəllim bugün bizimlə buradadır. Zamiq müəllim, təbrik edirik sizi. Təşəkkür edirəm. 71 yaşınız olur, mən artıq sürətdən başa düşdüm 50-ci ildən siz. Təbrik edirik. Ömrünüz uzun olsun. Faydalı olasınız, böyüklükdən əski olmayasınız, həmişə bax bizi belə sevindirəsiniz. Həmişə yaşayasınız, yaradasınız, bizi sevindirəsiniz. Çox sağ olun, minnətdaram sizə. Bugünkü gündə mən səhərdən deyim sizə ki, o qədər zənglər almışam. Yolda da biraz tıxac var idi sözün açığı. Sıxlıq Zamiq müəllim. Sıxlıq olsun. Dünən bizə dedilər ki, sıxlıq. Bəli, sıxlıq olsun. Amma bu bizə sizi canlı-canlı təbrik etməyə mane olmadı. Təbii, yol boyu mənə o qədər təbriklər gəlirdi ki, deyirəm, yolda gedirəm, sonra danışarıq, danışa bilmirəm. Burada tələsirdim ki, yəni mənim üçün sizinlə görüşmək doğrudan zövq verir. Biz sizin bugünkü gününüzü əliboş qeyd etmək istəmirik. Ümumizə xanım, zəhmət olmasa bizim məxsusi hədiyəmiz var sizin üçün. Bütün Xəzər televiziyası adından, bütün Səhər mərkəzi adından, bütün əməkdaşlarımız adından. Allah sizə can sağlığı versin. Bax belə. Xəzər mərkəzi adından. Təşəkkür, təşəkkür. Çünki bax belə özəl olaraq hazırlanıb. Yəni tortsuz ad günü olmur. Bəli. Biz də qərara gəldik ki, belə bir hədiyəmiz olsun. Və bunun başqa bir tərəfi də var, Zamiq müəllim. Biz bilirik ki, siz də əliboş deyilsiniz.
Bəli, indi onları açıqlama verərik inşallah. Mən onu deyirəm ki, yəni mən bura sizə ona görə tələsirdim ki, keçən dəfə biz verilişdən sonra mənə zənglər gəldi. Aha. Və dedilər ki, doğrudan biz o veriliş boyu elə diqqətlə baxdıq ki, zövq aldıq. Yəni doğrudan söhbətlərimiz və orada mən sizə deyim ki, gözəl bir mənə pas verdiniz, heç yadımdan çıxmaz və elə bir yaşıl ışıq yandırdınız ki, mənim üçün ləzzət elədi. Bilirsiniz, o söhbətlər təbii alındı və ona görə də mən də sevindim ki, doğrudan da əgər bir yerə gedirsənsə, hesabat verirsənsə teleekranlar qarşısında milyonların tamaşaçılara, bu əlbəttə ki, yaxşı olmalıdır. Yaxşı olmalıdır. Bizim üçün kəndimi olmalıdır. Bəli, ən əsas bu sizin səmimiyyətinizdən irəli gəlir. Bəli, bizim üçün çox xoşdur ki, siz bugünkü günü bizimlə qeyd eləməyə başlamısınız. Bilirik ki, başqa kanallara da sizi dəvət eləyiblər, orada gedəcəksiniz. Ona görə vaxt itirmədən dəvət eləyə bilərikmi sizi səhnəmizə? Mənim ürəyim ona görə doldu ki, çünki Şuşadan da gəlmişəm. Bu haqda biz ətraflı danışacağıq. Bu haqda biz ətraflı danışacağıq. Musiqi salamı ilə tamaşaçıları salamlayalım. Böyük məmnuniyyətlə. Buyurun. Respublikanın xalq artisti Zamiq Əliyev studiyamızdadır dostlar. Ad gününü səhər mərkəzində qeyd etməyə başlayıb və gəlin ifasını bərabər dinləyək. Thank you.
Zamiq Xalq Artisti Zamiq Əliyev hal-hazırda studiyamızdadır. Bugün ad gününü bizimlə bərabər keçirdir. Tortumuz da var, amma tortun yanında mütləq təbəssüm çayı olmalıdır. Çünki istənilən desertə yaraşır və bizim sponsorumuzdur. Dadı, bergamot ətri və rəngi ilə təbəssüm çayları tam bir yenilikdir. Ləzzəti ilə üzünüzə təbəssüm bəxş edən əsl Seylon keyfiyyətli iri yarpaqlı təbəssüm çayları süfrələrimizə yol açıb və artıq olmazsa olmazımıza çevrilib. Odur ki, günə bir fincan təbəssümlə başlayın, çünki artıq təbəssüm vaxtıdır. İcazə verin, mən də sponsorlar haqqında məlumatı çatdırım. Baxmayaraq ki, bilavasitə bizim görüşümüzə aidiyyatı olmayan bir məlumatdır, amma yenə də bu da lazımdır. Samara Tibb Universitetində təhsil alan Aysmed Klinikasının nəzdindəki qalxana bənzər vəzi xəstəlikləri ZOB mərkəzinin rəhbəri cərrah endokrinoloq Xaqani Həsanov tərəfindən ZOB və digər qalxana bənzər vəzi xəstəliklərinin müayinəsi və müalicəsi həyata keçirir. Doktor Xaqani Həsanov pasientləri mayın 27-sində Ağcabədi rayonunda Kardiomed Klinikasında, iyunun 5-də Gəncə şəhərində Yeni Gəncə Klinikasında, iyunun 10-u Sabirabadda İstanbul Genetik Xəstəxanasında qəbul edəcək. Bakıda isə qəbul ödənişsizdir. ZOB-la bağlı probleminiz varsa indidən müayinələrə yazın. Telefon 050 603 82 və 077 603 81-82-dir. Digər sponsorumuz Veraz oldu. Qurd xəstəlikləri orqanizmdə bir çox fəsadlar törədir. Əgər uşaqlarınızda iştahsızlıq, ürək bulanma, gecələr yatan zaman ağız suyunun ifrazı, dişləri qıcama və qəbzlik kimi əlamətlər varsa, uşaqlar üçün xüsusi hazırlanmış Verazol tublarından istifadə edə bilərsiniz. Verazol tubları yerli təsir göstərərək kliniki nəticənin tez əldə olunmasını təmin edir. Böyüklər üçün tablet formasında mövcuddur. Verazol sağlamlığın keşiyində ol. Zamiq müəllim, reklamlarımıza bir dərə baxaq, daha sonra şirin söhbətimizi sizinlə davam edək. Zəhmət olmasa. Buyurun, reklamlara baxırıq. Thank you.
Teşekkürler. Çok sağ olun. Respublikamızın halk arsamızın sevimlisi Zamik Aliyev bugün öz doğum gününün başlangıcını bizimle buradan Səhər Mərkəzindən başlayır. Bir daha sizlere teşekkür ederim. Çok sağ olun ki bugünkü günde beni unutmamışsınız ve bu güzel efirimizi davet edilmişsiniz. Bizim için çok hoş oldu. Teşekkür ediyorum. Bak, reklam arası Şuşa'dan danıştık. Bak, ilk defa yok. Yeniden Şuşa'da oldunuz. Nece ister geçirdiniz? Festivalde oldunuz. Bu hakta danışaq biraz. Çok düzgün geydirdiniz. Ben tamuşaçılarımıza göstereyim. Zamik müəllimə Şuşa'da Xarı Bülbül Festivalında olmağına bağlı belə bir xatirə də veriblər. Ben Heydər Əliyev Fondu sağ olsun ki, yani bizim... Xatiratımız belə deyək ki, Şuşadan bax, həmin o medal idi ki, bizə təqdim olundu, təşəkkürüm bildirirəm. Və onu deyim ki, mən üçüncü dəfə idi ki, Şuşaya gedirdim. Və o, əlbəttə ki, gənclik illərinə təsadüf edirdi ki, mən Zeynəb xanım Xallarova ilə bir yerdə çalışırdıq. O Vaqifin büstü açılanda, Ulu Öndər, görmüşsünüz telekanallarda, onda biz də orada iştirak edirdik və inandırım sizi ki, biz Cızır düzündə... Tədbirlərin birində iştirak edəndə baxdıq, gördük ki, amma Cıdır düzündə əyləşib Ulu Öndərdə. Gördüm ki, yağış yağacaq. Dedim, bu yağış deyəsən bizi qoymayacaq, ifa eləməyə. Bizim də nömrəmiz həmişə axırda olur da. Zeynəb xan bilirsiniz ki, proqramın axırında oxuyurdu. Hələ bizim nömrəmiz 4-5 nömrədə qalmışdı. Gəldim, dedim ki, Zeynəb xan, sən bir gün oxuyamayacaqsan. Dedim, niyə? Deyirəm ki, yağış yağacaq. Ona görə oxuyamayacaqsan. Özü üstünü də bağlamayıblar, açıqdır da. Siz təsəvvür edin ki, dedi, necə ola bilər o? Dedim, indi mən uşaqlara xəbər edəcəm, çıxacaq səhnəyə başlayacaq, sən də çıx. Necə? Dedim ki, elə, başqa çarəmiz yoxdur. Yoxsa biz axıra qalsaq, alınmayacaq. Elə biz doğrudan da bir nömrə qutaran kimi mən uşaqlara komanda verdim. Çıxdıq, başladıq musiqini çalmağa, Zeynəb xanım da çıxdı. Danışmışdıq da, belə deyilə. Birinci mahnını oxuduq. İkinci mahnında yağış yavaş-yavaş başladı. Yəni, heç axıra çatdıramadı. Yağış da necə yağdı? İndi siz təsəvvür edin ki, bu dəfə gedəndə evdə deyirəm ki, bir dublonkadan, bir qalın giyim mənə verin də. Yoldaşım deyir ki, yaxşı hava olaraq, birdən nə var bunları yük edirsən, aparsın? Deyirəm ki, mən görmüşəm, ya oranın havasını necədir? Yəni, xatırımda elə qalır da. Ancaq fəsilə baxmıram ki, hansı fəsildir bu? Siz təsəvvür edin ki, 20 dərəcə isti, 20 dərəcə isti. Özü də hamımızda oturmuşuq, saat neçədir? 1, gün ortamın çağı. Biz hamımızda oturmuşuq, gün də elə varır ki, daha indi çarəmiz nədir, oturmuşuq da bir əncə. 2 gün eləncəyik biz oturmuşuq və hamımızda nə deyirdi? Deyir ki, bu günəş şüası... D vitamini dağılmışsın da havaya, nə istəyirsin? Bizim də çarəmiz, ancaq mən sizə inandırım ki, mənim üçün doğrudan da Şuşa getmək və oranı bir daha görmək, əlbəttə ki, biz ora ayaq basanda da bu şəhidləri, inan Allah, olan ruhu şad olsun. Doğrudan mən baxırdım o Şuşanın, o Topxana meçəsini çəkəndə, sonra o cıdırcını çəkəndə, dedim Allah Allah. Mən dizlərim əsir, bunu yuxardan mən çəkirəm bu əksi. Bunu necə qalxıblar bura, bu millət, necə qalxıb bu cavanlarımız bura, igidlərimiz necə qalxıb bura. Doğrudan da biz o torpağa da ayaq basırıqsa, onların ruhu şad olsun, Allah qazilərimizə can sağlığı versin. Yəni doğrudan doğruya böyük igidlik oldu ki, möhtərəm prezidentimiz Ali Başkomandan başda olmaqla elə bir igidlik göstərdi ki, inanın Allaha ki, günləri alnımız açıqdır. Üzümüz güdür. Bir ona görə ki, yenə deyirəm ki, dünyada biz sübut elədik ki, biz Azərbaycanlılar nəyə qadirik? Bilirsiniz, bu bəziləri deyir ki, o dronların, puaların hesabına falan yox. Şuşa hələ tarixə düşəcək, hələ çəkilişlər olacaq, hələ filmlər çəkiləcək orada. Və bir maraqlı məqamı da sizə deyim, hamımız oturmuşuq, görürsünüz, görüntülər də var. Və birdən gördüm ki, mənim ifam səslənir. Tofiq Quliyevin darıxma mahnısı, mən onu ifa eləmişəm, elə sosial şəbəkələrdə də çox bəyəniblər, nədən sizə bilmirəm. Sizin ifanı bəyənməmək olmalı, baxış da var. Baxdım, gördüm ki, mənim ifam, dedim, bunu kim zakaz verib görürsən, Allah Allah, mənim cıdır düzündə və mənim ifam səslənir. Necə istər idi? Bilirsiniz, onu necə mən inana bilmirəm ki, mən cıdır düzündəyəm. Əvvəla bir bu, ikincisi də mənim ifam elə... monitorlardan səslənir.
Yəni necə səslənir? Konsert başlamamışdan qabaq o aparıcı ki Şuşa haqqında yəni tarix haqqında danışır. Orada fon musiqidə Tofiq Quliyevin tarix mahnısı mənim ifamda gedir. Mən birinci gün elə bir ki şok yaşadım. Mənə ləzzət elədi. Ya, şok. Bir də gördüm indi bilənlər var. Bir nəfər, üç nəfər, beş nəfər də hamı hardan biləcək? Dönüb belə mənə baxırdı öyle. Aha. Yani sen çağırsan, öyle mi? Yani sessiz almadan, yani benim de yaxşı. İkinci gün elə bir ki, mən şokdan ayıldım. Dedim, sen cıdır düzündəsin, sen de ifan səsləri. Çək də onu da. Biz o görüntüləri indi görürük, hal-hazırda siz çəkmişsiniz. İnanın Allah, sonra o görüntüləri də çəkdim. Siz elə bir dronla çəkmişsiniz burada. Görüntüləri də çəkdim, elə tələm tələsi də olsa. Yani əlbəttə ki, bu zövq vericidir ki, yani gözəl proqram. Gözəl proqram tərkib olmuşdu, tərtib olunmuşdu Heydər Əliyev fondu tərəfindən. Yəni orada nə bilim valla hər bir şey qürur verici deyil. Mən fikirləşirdim ki, biz gedib orada harada qalacaq. Yəni mən çoxdan olmuşdum orada da, 30 neçə il bundan qalacaq. Və getdik elə bir oteldə, xarabir bir otelində bu gedənlər ora yerləşdirildi. Yəni girdik içəri, baxdım, gördü ki, otel gözəl. İsti su, yüksək səviyyədə, yüksək səviyyədə. Bilirsiniz, yəni orada biz heç kim ac qalmadı. Yəni hər bir şey təmin olunmuşdu. Və bizim üstün cəhətimiz onda idi ki, biz ora getdik, 2 gün qaldıq və mənim üçün yaxşı oldu ki, mən oranı həm gəzə bildim, baxdım. Yəni imkan oldu, gördüm, gəzə bildim. Çox, çox, çox gözəl oldu. Və əlbəttə ki, yaxşı şəkillər də çəkdirmişik. İnşallah ki, növbəti dəfələrdə mən o şəkilləri də yəni göstərə bilərəm dostlarla, sənət adamları ilə. Bilirsiniz, Şuşa haqqında saatlarla danışsanız, nə bilim, valla, bax, orada elə Qarabağ şikəstəsi səsləndi, Alim Qasımov qızı ilə bərabər oxudu. Nə bilim, bütün nömrələr indi, deyim sizə ki, ürəyə çandı və ən gözəl cəhətlərdən biri də o idi ki, Şuşa bilirsiniz ki, yuxarıda yerləşir, Xankəndi aşağıda da. Axşam saat 10-da atəşfəşanlıq. İnanın ki, ermənilər elə bildi ki, biz artıq bunları gəlirik boğmağa. O atəşfəşanlığın səs sorağı hələ çox çıxdı. İnanın, bunlar əvvəla burada birinci... O zaman, üzr istəyirəm, deməli... Buradan belə bir qənaətə gəlirəm ki, mən bir tamaşaçı olaraq izləsəm, sizin ad gününüzdə ən böyük hədiyə məhz Şuşaya səfəriniz olub və siz bir daha o sənətkar böyüklüyünü göstərdiniz bugün. Çünki öz ad gününüzdə, öz yaradıcılığınızdan deyil, Azərbaycandan, Şuşadan danışdınız və bizim əsgərlərimizi yad etdiniz, şəhidlərimizi yad etdiniz. Ruhu şad olsun hər birinin, əminəm ki, şaddır. Qazilərimizə də Allahdan can sağlığı diləyirik və sizə sürpriz bir sürjetimiz var. Siz danışmasanız da öz sənətiniz haqqında. Maşallah. Gəlin bərabər izləyək sujetimizi, sonra söhbətimizi davam etdirək. Buyurun. Zamiq Əliyevdən mən uzun illərdə dostluq edirik. Həm insan kimi, həm də bir musiqiçi kimi. İnsan kimi deyə bilərəm ki, çox səmimi, sədaqətli, mehriban bir dostluq. Həmişə hal-əhval tutandı. Yəni ki, mən hər dəfə görəndə oradan çox sevinirəm. Niyə görə? Çünki bu adamla ancaq pozitiv gəlir. Zamiq Əliyev gözəl bir insandır. Biz illərdə onunla bir yerdə çalışırıq. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində səfərlərimiz olub birlikdə, gözəl musiqilər ərsəyə gətirmişik. Onun bir neçə bəstəsini mən ifa etmişəm. Zamiq müəllim mənim aləmimdə etibarlı, gözəl bir insan, gözəl bir dost, gözəl bir sənət dostu deyərdim. Sənət dostudur. İncəsənət aləmində olan insanların əksəriyyəti sırf sənətlə məşğul olan insanlar əziyyətlə müəyyən bir zirvəyə, müəyyən bir yerə gəlib çatırlar. Məhz o əziyyətlə, zəhmətlə, əməklə gələn insanlardan biri də Zamiq müəllimdir. Zamiq Əliyevlə mənim dostluğum şəxslə tanış olduğum vaxtdan daha əvvələ təsadüf eləyir. Çünki Azərbaycan teleməkanında Zamiq Əliyevin ifalarını görəndə mənim təfəkkürümdə fərqli bir hisslər əmələ gəldi. Mən onu ən bizim xalqımıza məxsus olan, ən müdrik, gözəl insanların, kişilərin sırasında olan dostluq ənənələrinə sadiq bir insan kimi dəyərləndirirəm. Zamiq, xətrimi çox istəyirəm sənə. Sənə can sağlığı arzu edirəm. Sən həmişə beləncik dostluqda sədaqətli, möhkəm və üzgülər olasan.
Öpürəm səni qardaşım, can sağlığı sana. Zamiq müəllim, mən sizə uzun ömür, can sağlığı arzulayıram. Allah Taala sizi hər zaman var eləsin, üzünüz hər zaman gülsün, balalarınızın xoş gününü görəsiniz. Və hər zaman da Azərbaycan musiqisində, mədəniyyətində səsiniz çox-çox ucalardan gəlsin. Yeni yaşınız mübarək olsun. Təbrik edirəm sizi. Zamiq müəllimi bu mübarək günündə təbrik edirəm. Ona uzun ömür, yaradıcılıq və öz bu tədris ki eləyir o gözəl sənətimizi gənclərə, həm də təlqin eləyir yüksək tələ məkandan insanlara, onların qəlbinə. Bu yolda uğurlar arzuluyuram. Can sağlığı, könül xoşluğu və uzun-uzun yaradıcılıq illəri. Zamiq müəllim, sizin dostlarınızın çox az bir qisminiz Respublikamızın sahib seçilən ziyalıların təbrikini eşitdi. Bir məqam hətta gördük ki, kövrəldiniz də siz. Bəli. Əvvəla təşəkkür edirəm dostlarıma. Sağ olsunlar. Eldar qardaşım bir gün mənə müraciət elədi ki, mən çox istəyərdim ki, mənim əsərlərim bir tarda solo ifa olunsun. Dedim, o Eldar, sən əsərlərin oxumaq üçündür da, mən bunu necə edəcəyəm? Və bir disk verdi, dedi, hansını seçərsən, seçərsən də, bax özündə, öz zövqə uyğun. Və orada bir De Hardasan mahnısı var. Doğrudan mən onu bəyəndim. Yəni, Eldar müəllimin musiqiləri hamısı gözəldir, söz yox. Evet. Görüm, mən bunu ifa edə biləcəyimmi? Və yazdım, dedim, gedirəm yazmağa da, yəni, bilmirəm, necə alınar. Dedi, yaxşı, ged yaz, gəlib özüm qulaq asaram sonra. Getdim, yazdım, gəldim evə. Sonra Zuhur rejissor Faik qardaşım zəng eləyib ki, biz Eldar, Zamiq gəldi, getdi. Ney, nədir? Deyir, yazdı. Hadi yan, gəlim, qulaq asım. Gəldim, deyir, qulaq asdım. Dedim ki, hə, ələ mən istədiyim, aldım. Çox xoş oldu mənim üçün. Plan. Yəni, Eldar müəllimin bir neçə əsərini sevə-sevə ifa eləmişəm. Nuriyyə xanımla biz neçə illər, uzun illər biz bir yerdə işləmişik, Mədəniyyət İnsanlar Universitetində. Düğünlərdə əməkdaşlıq edirik. Ona görə ki, mənim onun sənətindən xoşum gəlir. Bir də ki, bir iqid oğlu, bilirsiniz ki, cəbhədə, yəni vuruşub, naliyyət, uğurlar qazanıb, əlbəttə ki, belə ananın əllərini öpmək lazımdır. Var olsun, Paşa müəllimdəki bilirsiniz ki, sağlamlığımızın keşiyini qalan dostumuz qardaşım. Göz görməsə nə ola bilər? Mən hər üç dostuma təşəkkürümü bildirirəm ki, sağ olsunlar, vaxt ayırıb mənim haqqımda xoş sözlər deyiblər. Zamiq müəllim, biz sizə təşəkkür edirik. Bizim vaxtımız artıq məhduddur. Biz sizin hələ bir ifanızı dinləyəcəyik. Ona görə icazə versəniz, biz tamaşaçılarımızla sağollaşaq, sizi səhnəyə dəvət eləyək. Həm kollektivə, həm sizlərə çox sağ olun bildirirəm, minnətdarlığımı bildirirəm ki, ürəyimiz doludur. Yəni mən tamaşaçılarla gələndə o qədər istəyirəm onlara söhbət açım, hesabat verim və buna görə də təşəkkür edirəm. Çox sağ olun. Var olun. Bir daha təbrik edirik. Çox sağ olun. Təbrik edirik, sizi səhnəyə dəvət edirik. Respublikamızın xalq artisti Zamiq Əliyev bugün öz doğum gününü, ad gününü bizimlə burada səhər mərkəzində qeyd elədi. Biz sizinlə sabaha qədər sağollaşırıq hamımız. Buyurun Zamiq müəllim.